Efirdə ATV Aktualın vaxtıdır. Salamlayıram sizi. Studiyada aparıcınız mənəm Tural Əzimov. Koronavirus pandemiyası ilə bağlı vəziyyət bütün dünya üzrə, həmçinin ölkəmizdə də gərgindir. Bu səbəbdən xüsusi karantin rejiminin sərtləşdirilməsi zərurəti yarandı və sərtləşdirildi. Bu vəziyyətə əsasən bəzi insanları məsuliyyətsiz davranışı gətirib çıxardı. Çox təəssüf ki, hələ də dünyada gedən bu qlobal təhlükəyə laqeyd yanaşanlar var. Qaydaları pozanlar cərimələnir, amma bu da hələlik pandemiya ilə mübarizədə tam effekt vermir. Bu səbəbdən cərimə məbləğinin artırılması təklif edilir. Bugün ATV Aktualda həm bu məsələni müzakirə edəcəyik, həm də koronavirusa yoluxma hallarının müəyyənləşdirilməsi məqsədi ilə aparılan testlərlə bağlı da müəyyən təkliflər var. Bütün bu təklifləri müzakirə etmək üçün studiyamıza Millət Vəkili, Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini Rəşad Mahmudovu dəvət etmişik. Rəşad müəllim, xoş gəlmisiniz. Rəşad müəllim, gündəlik keçirilən reydlər, nəzarət tədbirləri göstərir ki, çox təəssüf, öz sağlamlığına belə laqeyd yanaşanların hələ də var və onların sayı az deyil. Cərimələr tətbiq olunur, cərimələnir, amma bu da görünür ki, hələ tam bunun qarşısını, qayda pozuntularının qarşısını ala bilmir. Cərimə məbləğlərinin artırılmasını zərur edən səbəblər bu ilə izah etmək olarmı və nə qədər artırılması təklif edilir? Əlbəttə ki, hamıya məlumdur ki, dünyamız həqiqətən bir çox aspektləri ilə daha əvvəl qarşılaşmadığı çətin bir sınaq qarşısındadır. Bu, sadəcə tibbi nöqtəyi nəzərdən sağlamlığımız üçün olan sınaq deyil. Bu, həyatımızın bir çox sahələrinə, həm hüquq azadlıqlarımıza, həm mədəni həyatımıza, sosial həyatımıza, iqtisadi həyatımıza zərər verən bir hadisələrdən üz-üzəyik. Əlbəttə ki, dediyiniz kimi, sabahki plenar iclasda müvafiq inzibati xətalar məcəlləsinin 211.1 maddəsində təklif olunan dəyişikliklərlə əlaqədar bir təklif ortaya qoyulub və sabah bu müzakirə olunacaq. Bəli. Və bu müzakirələrdə insanlar arasında belə bir düşüncə gələ bilər. Yəni, bugün var olan cərimələrin artırılmasının gətirdiyi fayda, məqsəd nədir? Bu, əmin olun ki, sadəcə ölkəmizin tətbiq etdiyi bir xüsusiyyət deyil. Burada məqsəd cərimələmək deyil. Burada məqsəd yayındırmaqdır. Çünki əfsuslar olsun ki, hələ də necə ki 6 ay, 5 ay bundan qabaq dediyimiz zaman hansısa bəhanələrlə ümumiyyətlə belə bir xəstəliyin olmadığını deyən bəlkə də ölkənin 90%-i bugün tam tərsinə dəyişmiş bir şəkildədir. Amma əfsuslar olsun ki, biz bunu çox acı nəticələri gördükdən sonra Çünki hər bir adam var artıq koronavirusa yoluxan. Bu nöqtəyi nəzərdən bugün də bu şəkildə cərimələrin artırılmasının əsas məqsədi yayındırmaqdır. İnsanların ən azından cərimanın miqdarından qorxaraq, çəkinərək, az da olsa nisbəti kütləvi olaraq hadisəyə baxdığımız zaman 5%, 10% bugün küçələrə çıxan xəstələnməsinə və yoluxmasına baxmayaraq, yəqin ki, hamıya məlumdur, onlarca insan bugün yüzlərcə, minlərcə hətta deyək ki, insanlar karantin rejiminin tələblərini pozurlar. Bunlar içərisində əlbəttə ki, bəzilərinin haqlı səbəbi də ola bilər. Çünki hadisənin tamamən insan o azadlıqlarından əlaqədar olan bütün məsələləri belə gərgin bir vəziyyətdə ölkələr, hökumətlər hər aspektdən nəzarətdə saxlamaq bəzən çətin olur. Bəli. Amma bununla birlikdə bizim hər birimiz bilməliyik, dərk etməliyik ki, hal-hazırda dünyamızda, hər birimizdə, hər birimizin həyatı da çox böyük bir təhlükə qarşısındadır. Ola bilər etik dəyərlərə görə hökumətlər, Dünya Səhiyyə Təşkilatı bugün reanimasiyalarda sadəcə müalicə olan xəstələr görürlər. Amma bu müalicənin arxasında hər gün 4000 yoluxan insan içərisində ölkəmiz üçün nümunə götürsək, 40-a yaxın, 50-yə yaxın insanın həyatını itirməsi. Bəli. Bu kiçik bir rəqəm deyil. Bu rəqəmi əgər aya vurduğumuz zaman bu 1500-lərə gəlir bugünkü zamanda. Bunu ilə vurduğumuz zaman 18-20 min. Bu ölkədə olan bütün xəstəliklərdən və yaşlılıqdan ötürü itirilən xəstələrlə insanların həyatını itirmiş insanlarla müqayisədə 30-40%-ə yaxın bir rəqəmdir. Bu həqiqətən bu reallığı və statistikanı içəridən bilən və bunun fərqində olan insanlar üçün fərq edirlər ki, vəziyyət bəs qədər çətindir və bu reallığı da nəzərə alaraq eləcə də vacib olan məsələlərdən biri xəstəxanalardakı doluluq miqdarı və bundan sonra xəstələnəcək insanların oksigenə ehtiyacı olduğu zaman, xəstəxanada müalicəyə ehtiyacı olduğu zaman, xəstəxanaya transferi ilə əlaqədar problemləri də nəzərə aldığımız zaman, əlbəttə ki, hökumətlər
məsuliyyətsiz davranan insanlara qarşı daha ciddi tədbirlər görməkdən başqa bir yolları olmur. Bəli. Və bugün də veriləcək sabahki təklifin də məqsədi budur. Bəli, Rəşad müəllim, ümumiyyətlə sürətli artım getdi, yəni gündəlik yoluxma sayından gedir söhbət ölkəmizdə. 4000 üzərini aşdı gündəlik yoluxma sayı və bu rəqəm demək olar ki, sabitləşmə biz müşahidə edirik. Yəni, gündəlik açıqlanan rəqəm, deyək ki, 4000-dən 5000 arasında dəyişir. Bunu nə ilə izah eləmək olar? Bir həkim ekspert kimi onu deyə bilərəm ki, bugün nə 4000-ləri gördüyümüz zaman, nə də 2000-lərə düşdüyü zaman rahatlamamız üçün bir səbəb yoxdur. Bəli. Çünki bunlar tamamən hər bir ölkənin aktiv bir şəkildə aparmış olduğu analiz sayısına bağlıdır. Bugün biz reallıq nəyə görürük? Biz ortalama olaraq analiz götürülən insanların 30%-ində, 35%-ində bu xəstəliyin yoluxmuş insan olduğu reallığı ilə üz-üzəyik. Deyək ki, test götürülən hər 4 nəfərdən birində artıq pozitivdir. Əgər bunu biz bir gecə içərisində 100 min insanın üzərində test aparsaq, qarşılaşacağımız rəqəmlər daha da fərqli bir şəkildə ola bilər. Ona görə hər bir ölkə ən azından öz səhiyyəsində gələcək gedişatı təyin etmək üçün öz potensialı içərisində. Əlbəttə ki, bu rəqəmlərə baxdığımız zaman bir mənalı bir kərə o fikri bildirim ki, bugün Dünya Səhiyyə Təşkilatının vermiş olduğu datalarda Azərbaycan milyon əhali üzərinə aparılan test sayısına görə qabaqcıq ölkələrdən biridir. Bəli. Yəni, bunu analitik olaraq qiymətləndirən hər bir insan diqqətlə baxdığı zaman bunun fərqinə varacaq. Amma buna baxmayaraq, biz o testlərə baxmaqla bugün hamımız da fərqindəyik ki, ətrafımızda əgər 2 nəfər testi müsbət çıxıbsa, evlərdə də həmin 2 nəfərlərə qarşı 3 nəfər, 4 nəfər də test vermədən, özü istəmədən və yaxud testə əl çatanlığı hansı səbəblərdən ötürü olmadan insanlarımız var ki, bu xəstəliklə əlaqədar mübarizəni öz evlərində aparırlar. Bəli. Bunları da nəzərə aldığımız zaman bir məna olaraq rəqəmlərə baxaraq özümüzü çaşdırmamamız lazımdır. Bugün Dünya Səhiyyə Təşkilatının dediyi kimi həm dünyamız üçün, həm bölgəmiz üçün, həm də ölkəmiz üçün çox ciddi bir rəqəmlər qarşısındayıq və bu epidemiolojik vəziyyət ehtimal olunur ki, qış aylarında da davam edəcək. Bu, dünyanın tarix boyunca bilinən həqiqətidir. Bunu nəzərə alaraq biz marta qədər əlimizdəki bütün imkanları, istər müalicə, istər peyvəndləmə, istər başqa məsələlərlə birlikdə yenə də fərdi gigiyenik qaydalara riayət etməkdən başqa bir yolumuz yoxdur. Bəli. Rəşad müəllim, ümumiyyətlə pandemiya hazırda dünya üzrə elə bir dönəm, elə bir vəziyyət yaranıb ki, bütün səhiyyə sistemi demək olar ki, yüklənir. Təklif var ki, məsələn, özəl klinikaların da pandemiya ilə mübarizəyə cəlb edilməsi məsələsi, eyni zamanda koronavirusa yoluxmaların müəyyənləşdirilməsi məqsədilə götürülən o testlərin özəl klinikalarda da dövlət qiymətinə mümkün şəraitin yaradılması, yəni o əhalinin test verilməsi, buna münasibətiniz necədir? Əlbəttə ki, bunu təyin edən hər bir ölkədə açıqan analitik dəyərləri qiymətləndirdikdən sonra aidiyyatı qurumlar tərəfindən bu qərar verilir. Dövlət xəstəxanalarının yüklənməsinə görə, daha doğrusu COVID-lə mübarizə üçün ayrılmış xəstəxanalar və laboratoriyaların yükünə görə və potensialına görə sonrakı addımlar atılır. Əlbəttə ki, özəl xəstəxanalar hər zaman dövlətin səhiyyə siyasətində bəzi ölkələrdə çox qabaqcıl yerlərdə hətta yer alır. Onun üçün də mən bu təklifdən bir məna olaraq millət vəkili həmkarlarımızın verdiyi bu təklifdən tamamilə razıyam. Ehtiyac olduğu zaman ən rahat, ən effektiv bir şəkildə istifadə oluna biləcək yollardan biri də özəl xəstəxanalarında bu hadisə içərisinə cəlb olunması. Mən bir daha düşünürəm ki, hər birimiz xalq olaraq, cəmiyyət olaraq, insanlıq olaraq, səhiyyəçilər olaraq hamımız birgə əl-ələ verərək, bir-birimizə inanaraq, mənfi enerjilərimizi bir tərəfə qoyaraq, hadisələrə müsbət yanaşaraq bütün çətinliklərin öhdəsindən gələcəyik. Çünki bu xalq 2020-ci ildə bütün dünyanı qara buludlar alarkən vətən müharibəsində qalib çıxmış bir xalqdır. Biz bundan da qalib çıxacaq. Bəli. Yaxın vaxtlarda pandemiya üzərində də qələbəni qeyd edərik inşallah deyə. Təşəkkür edirik Rəşad müəllim studiyamıza gəlib dəyərli tövsiyələrinizi verdiyiniz üçün minnətdarıq. Əslində qaydalara cərimələnməmək üçün deyil, virusa yoluxmamaq üçün riayət etməliyik. Amma görünür, cərimələnmək mümkün deyil, çünki öz sağlamlığına belə biganə yanaşanlar var. Məsuliyyətsiz davrananlar isə təkcə özlərinin deyil, bütün cəmiyyətin sağlamlığını təhlükə altında qoyur. Unutmayaq, koronavirus dünyanı dəyişib, çalışaq, virusdan dünyasını dəyişənlər olmasın. Salamat qalın.